Salam əziz gənçlər, hər birinizi xoş gördük. Bu gün sizə insanları əvəz etməyə bacaran süni intellektdən danışacağıq. Süni intellekt terminini eşitdiyiniz zaman özündən idarə olunan avtomobillər, robotlar və ya süni intellektli chatbotlar, süni şəkildə yaradılmış şəkillər haqqında düşünə bilərsiniz. Lakin süni intellektin nəticələrinin arxasına baxmayaraq və texnologiyanın necə işlədiyini və onun bu gələcək nəsillər üçün təsirlərini anlamaq da vacibdir. Süni intellekt hazırda texnologiya sahədə ən vacib sözlərdən biridir. Son bir neçə ildə əvvəllər yalnız elmi fantastika sahəsində olan bir neçə yeni ideyə və irəli keçişlər yavaş-yavaş reallığa çevrilir. Bu hissədə maraqlı deyil? Mütəxəssislər süni intellekti yeni artım mənbələri kimi təqdim edirlər. İntellekt səviyyəmiz bizi digər canlılardan fərqləndirir və insan təcrübəsi üçün vacib bir amildir. bəs ekspertlər zəkaya uyğunlaşmaq, problemləri həll etmək, planlaşdırmaq, yeni vəziyyətlərə improvizasiya etmək və yeni şeylər öyrənmək bacarığı kimi müəyyən edirlər. Zəka bəzən insan təcrübəsinin əsası kimi göründüyündən, elmi şeylərdə onu süni şəkildə yenidən yaratmağa cəhd etməyimiz bəlkə də təəccübü deyil. Fəb bu günkü süni intellekt sistemləri insan zəkasının bəzi xüsusiyyətlərini, o cümlədən öyrənmə, problem həll etmə, qavrayış və hətta məhdud yaradıcılıq və sosial intellekt spektrini nümayiş etdirə bilər. 1956-cı ildə John McCarthy süni intellekt terminini işlədir və ilk süni intellekt konfransını keçirir. Və ardından 1997-ci ildə superkompüter Deep Blue dizayn edilir və o dünya çempionu şahmatçını görüşdə məğlub edir. Bu böyük bir kompüteri yaratmaq üçün mərhələ olur. 2002-ci ildə kommersiya baxımından ilk uğurlu robot Tosson yaradılır. Sünni intellektin üstünlüklərinə, tapşırığı yerinə yetirmək üçün lazım olan vaxtın azadılması, əvvəllər görülən fəaliyyətlərin maya dəyərinin azalması, fasiləsiz və ya fasiyələr olmadan ələli olan insanların bacarıqlarının artırılması daxildir. Sünni intellekt insan fəaliyyətinin demək olar ki, bütün sahələrində mühüm rol oynayır. artıq böyük işlərin, robot və əşyaların interneti kimi inkişaf edən texnologiyaların əsas sürücüsüdür və yaxın gələcəkdə texniki vacibliyə oma davam eləyəcək. Fantastik filmlərdə tez-tez rastlaşdığımız ssenarilərdən biri olan robotların dünyanı ələ keçirmək istəyi həqiqətə çevrilə bilərmi sizcə? Belə vəziyyətləri təkcə filmlərdə görə bilərik. Davamlı olaraq inkişaf edən süni intellekt texnologiyası gələcəkdə insanların hazırda gördüyü hər şeyə görəcək səviyyəyə çata bilər. MÜZİK Mən düşünürəm ki, bu texnologiyadan düzgün şəkildə istifadə etmək insanların zərərinə deyil, xeyrinə olacaq. Bəs siz necə? Mənim fikrimə qatılırsınızmı? Hər birini səsləndirdiyiniz üçün təşəkkür eləyirəm.